Salam, Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyev, Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban xanım Əliyeva, Azərbaycan Respublikası hüquq mühafizə orqanları ilə iş və hərbi məsələlər üzrə şöbənin rəisi cənab Fuad Ələsgərov, Azərbaycan Respublikasının Baş prokuror cənab Zakir Qaralov, Azərbaycan Respublikasının Daxili İşlər Naziri cənab Vilayət Eyvazov və Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidmətinin rəisi cənab Əli Nağıyev. Hörmətli Prezident Vadin çəkdiyim məmurlar, bu video müraciəti sizə ünvanlayan Ağayev Damət Ağaçıoğludur. Mən Bakı şəhəri Nəsimi rayonu Mirəl Qaşqa küçəsi, məhəllə 748 bina 30 və mənzil 37A ünvanında yaşayıram. Və ünvanlığının video müraciətinə səbəbi sizdən xahiş edirəm ki, mənə icazə verərsiniz ki, Azərbaycan Respublikasının vətəndaşı ilə imtina edib xarici dövlətlərin səfirlərinə yaxınlaşım, onların vətəndaşını qəbul etmək haqqında onlara müraciət edim. Bunun səbəbi isə artıq mən 2 ildən çoxdur ki, əziyyət çəkirəm, tikinti şirkəti olan Aslan İmtikanın rəhbəri, eləcə də Azərbaycan Respublikasının və Azərbaycan xalqının bütün Türk dünyasının qatı düşmanı olan Facebook səhifəsinə ermənilərlə dostluq edən, konstitusiyamıza zidd olaraq ikili vətəndaşı olan Fərhad Abbasovun, onun əməkdaşları Yevgen Anatoliyev üçün Əli Mahmudovun, Nazım Qarayevin etdikləri qanuna zidd əməllər və onların qanuna zidd əməllərini həmişə öt basır etməkdə çalışan Fərhad Abbasova arxa duran Azərbaycan Respublikasının konstitusiyanın qanunlarını ayaq altına atan, məhkəmən qərarını ayaq altına atan, məhkəmə qərarına hörmətsizlik edən bütün bina sakinlərini və məni haqqımızı tələb edən zaman psixi mənəvi təzyiqlərə məruz qoyan, hədə qorxu gələn, hətta ləkələyib tutdurmaqdan belə çəkinməyən Prezident aparatı hüquq mühafizə orqanları ilə Prezident aparatı hüquq mühafizə orqanları iş və hərbi məsələlər şöbəsinin əməkdaşı mənim qonşum Gülnar Rəsulova, Bakı şəhər prokurorunun müavinləri Azər müəllim, Mehman müəllim, Taril müəllim, Əbülfət müəllim, Xəyalə xanım, Nəsim rayon prokuroru Salman Məmmədli və müstəntiqlər Asiman müəllim, Ramiz müəllim, 20-ci polis bölməsinin tədqiqatçısı Elnur müəllim, Azərbaycan Respublikasının Baş Prokurorluğu yanında korrupsiya qarşı mübarizə idarəsinin prokuroru Zamir Məmmədov, idarə rəisi Heydər müəllim, əmlak məsələləri Dövlət Komitəsinin əməkdaşları Hikmət müəllim, Banar müəllim qanuna zidd əməlləridir. Mən 2 ildən çoxdur ki, dəfələrlə, ola demək olar ki, saysız hesabsız yüzlərlə bəlkə ərizələrlə sizlərə ərizələrə müraciət etmişəm, məhkəməyə müraciət etmişəm bu şirkətin qanuna zidd əməlləri haqqında. Lakin adını çəkdiyim bu dövlət məmurları tərəfindən həmişə onların qanuna zidd əməlləri öt basdır edilmiş və onların tərəfinə xeyrinə həmişə qərar çıxarmışdır. Bu adını çəkdiyim şirkətin əməkdaşları hələ də öz qanuna zidd əməllərini davam etdirmədən çəkinmirlər və bu məmurlar da onların tərəfini saxlamaqdan belə həmişə çəkin, dövlətdən çəkinmirlər. Və buna görə mən bu video müraciətlə yanaşı sizlərə öz, necə deyim, yazılı sürətlə də müraciət etdim. Və indi video müraciət vasitəsilə sizə müraciət edirəm ki, yazılı müraciətlər sizin nəzərinizə çatmasa da bəlkə bu video müraciətlər sizin nəzərinizə çatdırırlar və sizdən artıq dərəcədə xahiş edirəm, mənə icazə verin ki, əlimdə olan bütün sənədləri, sizə yazdığım ərizələrin və göndərdiyim video müraciətlərin surətlərini, şirkətin demək olar ki, qanuna zidd əməllərini təsdiq edən bütün sənədləri və onların xeyrinə verilmiş, qanunsuz xitam verilmiş işlərin surətlərini və mənim başıma gələn bütün haqsızları Azərbaycan Respublikasında olan bütün xarici dövlətlərin səfirlərinə yaxınlaşım, onlara təqdim edim, nəzərinə çatdırım, onlardan xahiş edim ki, mən bu dövlətin vətəndaşından imtina edirəm, məni hər hansı bir dövlətin vətəndaşına qəbul etsinlər. Və bir də sizin nəzərinizə çatdırıram ki, başda cənab prezident siz olmaqla bütün adın çətdim dövlət məmurları sizin nəzərinizə çatdırıram ki, bu video müraciətimin hər hansı bir cümləsində dövlətimizin qanunlarına zərrə qədər olsa, qanuna zidd əməl varsa, ziddiyyətli varsa, qanun qarşısında cavab verməyə hazıram.